Salam hörmət deyib televiziya tamaşaçılardır. Giləhruzla danışan deyib ki, ehirdədir. Suallarınız varsa əgər, gördüyünüz bu adəsə göndərə bilərsiniz, bilməyən də burada bacardığım qədər oxuyub, cavab tapmağa çalışacağım. Mesajım biri bir gəlmiş. Demişdim, birinci mesaj bir gəldi. Birinci sualları nəzərdə çatdırmaq istəyirəm. Amma oxuya bilsəm də, amma aşkı ilə mən heç görməyəm, amma. Şahin altında tamaşaçımız yazıbdır ki, mən uruç tutub, kaşıb bitdən süd içsəm. İndi insandır deyə, ola bilər, insanı xarıdır bitdən kaşıb yanar eləyə. Niyə biləm, əvvə, bitdən yesə olardı, içərdə bitdən bilmi, vaaa eləyə. Niyə bir şey ola bilər, həyə. İçsən əcəl, urucu puzlar. İçmədən, mənə bak, içmə. Puzlar, valla puzlar, içmə. Növbət sualınız var, fikirliyə sıra yazıq da verin. Məni qoruqda cəmaat, çoxdan yerdə yoxam fikirlərisin mi? Yerdə yazan yazanadır. Bir xəfifdir demişəm deyə deyələr bir yəqin ki. Növbət sualınız var. İradə xanım yazıqdır ki, mənim 18 yaşım tamam olmuyubdur yazıqdır. Mən oruç tuta bilərəm. Gör necə yerdə amur olub deyə, gör necə fikirləyibdir. Birinci, uruc, mali gəli ki, 18-19 doğum ki, iradə. İradə çatıysa, dur. Allah, 18-19 qoymayın, parəyə ona görə bilə, ne gəldi yazdı? Ağır olun biraz, yaş, deyindir, yaş, oldu da, oğlum, yaş. Hazır bekarçılıqdır, deyəm, esin əsizat da deyəmin, sizə bir ləzətli söhbət edəyim. Özbə, hafiyyət bəkdə. Bizim kəndə bir kişi var, deməli, şəhərdən aşağı kim var, bazarın kim? Səhərçi, axşam içi. Səhərçi, axşam içi. Səhərçi, ayran bacı, axşam yeri içi yavalı. Vab, əs gün orta içməyəm mi? Ha? Gün ortalar. Yo, gün orta içməyəm, gün orta yatıyə. Alxaç gidə, alxaç. Alxaçın buynuzda varmı ki? Deməli, biz hava adama deyik, ayran, sen nə qədə içirsin, nə olur? Allahın var günah adam içi idi. Allahın var günah. Dayan, elə də qorun bir deyəcəm. Şərabı... Xəstə yoruma gedən Badurdaydı, olsun mu? Haa, necək? Ne işin var senin adda? Ver, şəhə baxmağa gəlmişim. Yer get xəstələr bir olsa nədə? Vay aman, imkan verir, bir işimiz aparaq ya. Bəs nədə? Vay aman ət. Neyse, onu deyəm də, hava adıma biz nə qədər gidib var ki, içmə, öləcəksin axırda, mədə yar olacaq, pis günə düşəcəksin. Abi biz içməyək, ölüyok mu? Biz içmiyoruz, ölüyor mu? Sonra ne oldu? Hadi heç ne? Onu diyenlerin tesadüf, hamısı kırılıp gitti, hamısını da yaslarını ben aparmışam. O herhalde yaşıyor. Herhalde içiyor. Herhalde içiyor. Hadi ne dakika var hadi? Hadi heç ne değil de böyle boğazı mı dedi, bir sohbet edeyim diye maraklı olsun, olmadı mı ki? Hiç olmadı lan. Şimdi ise keçi de lan, bize bir yerişimizin yeni, hele duran yerden bir iş olmuyor ki, ama pul bırakan lazım, doğru mu abi? Sponsor lazım, doğru mu? Keçi de lan, sponsor lazım. Aç mısınız? Evde yemeğe bir şey takmırsınız? Açından gün orta durursunuz? Eleyse sizin tadınıza Libo'ya boy çatacak. Libo'ya boy, dayanma, aboyla. Biz aboyladık, siz de aboyladık. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on. Motor. Biz gördüğünüz gibi yerler efirdeyiz ve SMS'iniz var. İtalya'nın Milan şehrinin şehir parkından Gennaro Deano olan Gattuso bize yazıldı ki, ay dili, dili, dilaver. Söhbete uruş tutup gitmeye olan fikirleri, Uruç tutup diye söhbətə getmə olamı. Amranın başı nətər işləyir, nəcür işləyməyə qalmıyam. Daha gəməni də yıxdır, gəməni də doq. Ay qatdız o, qatdız qarışdırdız ya siz abi uruçluqla uruçun söhbətini. Olmaz ay oğul, olmaz, getmə. Əmələ gəlməyir, olmaz. Aha, mən də deyəm abi, niyə bayaqdan yazmıyım? Axır ki yazıdır ya xanış. Yəni bir boca kimi sual olacaq, mən tanıyam da bunu mənim kəhçidir. Xanış yazıbdır ki, ay molla, dəmir pas
atar mı? Diğer ödülüş gelse bilecek sohbet edeyim de. Demek bir gün yayın cür hacıdır işçi. Yaran olmasın 90 derece sonra. Bakılardan bir avtobus adam gelirdi. Futbol komandası kuruyorlar, neyiniler bilmiyorum. Ben de o vakti lezzetli futbol oynayan varlarımdı. Neyse görüştük şimdi. Başladık futbol oynama. Demek demir pas atayım, ben vuruyorum. Demir pas atayım, ben vuruyorum. Oyun 7-2 kutardı. 9 golün 9'unu da ben vurdum. Bir çoruşacaksın şimdi, ne oldu be? Seçtiler mi? Seçmediler mi seni? Seçmediler. Adam abi bir haneydi ki 7 topu öz kafa vurursun. Seni niye seçeceğim ben? Benim de daha ne ineyim daha? Ama hani Sami diyeyim onu bilesen ki demir pas atır. İşlemeyen demir pas atar. Demir de o vakti işlemeyen var haliydi. Öyle pas atır diyemeyen vuruydu. Ay kanaş. Ay benim gözüm çarptım. Sen ki bilirsin ben o işlenmiş pas atan demirin şotuna bir gün geri bağda mı oldu olmuşum. Bir sözler kanış. Demir pas atıyor. Neyse. Bununla da bir erişimiz sonra çatıyor. Yani Allah ciddiye gelip olsa bununla da bir erişimiz sonra çatıyor. Akşiyem ya sana söz ya. Bununla da bir erişimiz sonra çatıyor. Benim kafamı kafama koydum. Biraz çileşeceğim.